Salam hörmətli izləyicilər, coğrafiya müəllimi Həmzəyev Şakir. Mən bugün sizə Azərbaycanda süxurların yayılması mövzusunu izah edəcəm. Gəlin, Azərbaycanda süxurların yayılması mövzusu hər il. Demək olar ki, çox vaxt hər il, yəni qəbul imtihanlarında istifadə olunan mövzulara aiddir. Həmçinin 2023-cü il son qəbul imtihanında da Azərbaycanın süxurların yayılması və Azərbaycanın tektonik zonalarından hərəsindən bir sual gəlmişdi. Yəni bu baxımdan yəni mövzu önəmli mövzudur. Mövzunu daha rahat şəkildə öyrənməkdən ötürü biz Azərbaycanın ümumiyyətlə eraları bilirdik ki, ən böyük zaman vahidi eon idi. İki eon var idi. Eonlar bölünürdü eralara, eralar da bölünürdü dövrlərə. Bilirik ki, iki eon var, Kriptozoy və Fanerozoy eonları. Kriptozoy eonuna Arxey Protozoy eraları daxil idi. Fanerozoy eonuna isə Paleozoy, Mezozoy və Kainozoy eraları daxil idi. Eralar da öz növbəsində dövrlərə bölünürdü. Biz bilməliyik ki, Paleozoy erasının Kembr, Ordovik, Silur, Devon, Karbon, Perm dövrləri mövcuddur. Mezozoy erasının Trias, Yura, Təbaşir, Kainozoy erasının isə Paleogen, Neogen, Antropogen kimi dövrləri mövcuddur. Bu biz geoxronoloji cədvəli öyrəndikdən sonra bildiyimiz halda Azərbaycanda süxurların yayılmasını daha rahat şəkildə öyrənə bilərik. İndi biz 5 era, Azərbaycan Respublikasının ümumiyyətlə 5 era mövcuddur. Belə deyə bilərik ki, Azərbaycanda Arxey Protozoy yaşlı, yəni Arxey Protozoy yaşlı süxurlar yoxdur. Bu baxımdan biz Arxey Protozoy eraların üzərindən xətt çəkəcəyik. Yəni ki, bu dövrə aid heç bir süxur haqqında biz danışmayacağıq. Azərbaycanda ən qədim və ən az yayılmış süxurlar Paleozoy erasının süxurlarıdır. Azərbaycanda alt Paleozoy yaşlı, Azərbaycan Respublikamızda, Azərbaycan Respublikasında alt Paleozoy yaşlı süxurlar yalnız Tovuz rayonunun Tovuzçay, Əsrikçay və Zəyəmçay hövzələrində yayılmışdır. Bu Tovuzçay, Əsrikçay, Zəyəmçay hövzəsi qeyd edə bilərik ki, Kiçik Qafqaz vilayətinə düşür, Gəncə fiziki coğrafi rayonuna düşür, həmçinin Tovuz Qazax iqtisadi rayonuna düşür. Bununla bərabər Azərbaycan Respublikasında Paleozoyun üst Paleozoy süxurları, yəni Respublikamızda üst Paleozoy süxurları, yəni burada fikir verə bilərik ki, Devon daş kömür və Devon daş kömür perm, yəni üst paleozoy süxurlarına fikir versək, görərik ki, Naxçıvanda Dərəliyaz və Sədərək qalxmalarında üst paleozoy süxurları yayılıb. Yəni respublikamızda paleozoy süxurları iki yerdə yayıldı. Naxçıvanda vilayət kimi orta ərazi vilayətinə düşür ən qədim süxurlar, fiziki coğrafi rayon kimi Günlüt Qabıcır, iqtisadi rayon kimi Naxçıvan iqtisadi rayonunun ərazisinə düşür. Və gələk növbəti eranın süxurlarına, Mezozoy erasının Trias, Yura, Təbaşir dövrləri mövcuddur. Mezozoyun Trias süxurları yalnız Dərəliyazda, Naxçıvanda Dərəliyazda Trias süxurları yayılır. Yəni Trias süxurları yenə qeyd edə bilərik ki, orta ərazi vilayəti. Vilayət olaraq, fiziki coğrafi rayon olaraq Günlüt Qapıcıq və iqtisadi rayon olaraq isə Naxçıvan iqtisadi rayonu ərazisinə düşür. Mezozoy erasının Yura və Təbaşir dövrləri xəritə sxemindən də görürsünüz ki, yaşıl rəng, bənövşəyi rənglə Yura süxurları göstərilib, yaşıl rənglə isə Təbaşir süxurları göstərilmişdir. Yəni, fikir versək, Böyük və Kiçik Qafqazın yüksək dağlığında Yura süxurları yayılıb, Böyük və Kiçik Qafqazın orta dağlığında isə Təbaşir süxurları yayılıb. Bununla bərabər Respublikamızda ən çox Yura Təbaşir süxurları Böyük və Kiçik Qafqazda rast gəlinir. Həmçinin Təbaşir süxurlarına Naxçıvanda və qismən Talış dağlarında çox az yerdə rast gəlmək olar. Ümumilikdə, yəni biz Yura Təbaşir süxurlarını Böyük və Kiçik Qafqaz vilayətləri üçün Böyük və Kiçik Qafqaz vilayətlərində geniş yayılığını deyə bilərik. Həmçinin fiziki coğrafi rayon kimi Yura süxurları yayılıb
fikir versəniz, Laxtallahıc fiziki coğrafi rayonu, Qonaqkənd fiziki coğrafi rayonu, Gəncə fiziki coğrafi rayonu və Qarabağ fiziki coğrafi rayonunda yayılmışdır. Təbaşir suxurları isə geniş yayılmışdır Laxtallahıc, Qonaqkənd, həmçinin Şamaxı fiziki coğrafi rayonu, Gəncə fiziki coğrafi rayonu, burada Qarabağ dağları fiziki coğrafi rayonu, həmçinin deyək ki, Həkəri fiziki coğrafi rayonunda təbaşir suxurları yayılmışdır. İqtisadi rayon olaraq, məsələn, Şəki Zaqtalı İqtisadi rayonunda, Qubax Açmaz İqtisadi rayonu, Dağlıq Şirvan İqtisadi rayonu, Gəncə Daşkəsən İqtisadi rayonu, Şərqi Zəngəzur İqtisadi rayonu, Qarabağ İqtisadi rayonunda deyək ki, təbaşir suxurları yayılmışdır. Bundan başqa, Kaynazoy erasının paleogen çöküntüləri, yəni 3-cü dövrün paleogen çöküntüləri kütləvi şəkildə Talış dağlarında yayılıb. Fikir verin, Talış peştəsər, bura var silsilələri. Həmçinin vilayət olaraq Lənkəran vilayəti, fiziki coğrafi rayon olaraq Talış fiziki coğrafi rayonu, iqtisadi rayon olaraq isə Lənkəran Astara iqtisadi rayonunda yayılıb. Həmçinin Zəngəzur silsiləsində geniş yayılıb. Deyək ki, vilayət olaraq Orta Araz, fiziki coğrafi rayon olaraq Günlüt Qapıcırda və qismən Şəhər Ordubadda, həmçə iqtisadi rayonlar Naxçıvan iqtisadi rayonunda yayılmışdır. Bundan başqa paleogen suxurlarına Şahdağ silsiləsində, həmçinin Böyük Qafqazın Canub Şərq yamacında, xüsusilə Ləngəbir silsiləsində Qobustanda rast gəlmək mümkündür. Və bu paleogen suxurlarının kütləvi yayıldığı ərazilərdə, bundan başqa paleogen suxurları Böyük və Kiçik Qafqazın müəyyən ərazilərində də rast gəlir. Ümumiyyətlə, paleogen suxurlarına daha çox dağ ətəyi ərazilərdən rast gəlir. Ondan sonra neogen suxurlar, respublikamızda neogen suxurlarının harada kütləvi şəkildə yayılıb. Mezoyun, daha doğrusu Kaynazoy erasının neogen suxurlarına Aznohur Ceyran çöldə kütləvi şəkildə, Qobustan, Abşoronda, yəni Böyük Qafqazın canıb şərqində, həmçinin Böyük Qafqazın şimal şərqində Qusar mayli ilə yan silsilə arasında, deyək ki, yan silsilənin ətəklərində Qusar mayli düzənliyində yayılmışdır. Digər ərazilərdə də deyək ki, müəyyən məsələn Talış dağlarında və digər ərazilərdə də az miqdarda neogen suxurları rast gəlinir. Və Respublikamızda ən çox və ən geniş yayılmış suxurlar Kaynazoy erasının 4-cü dövr suxurlarıdır. Xəritdən də gördüyünüz kimi geniş bir ərazini əhatə edir. Yarısından çox, Respublikamızın yarısından çox əhatə edir. Harada yayılıb? Samur Dağaçov alığında yayılıb, Şollar düzündə, Qusar mayılının bir hissəsində, Abşeronun dəniz sahili ərazilərində, həmçinin Kür Araz ovalığı və onun düzənlikləri, yəni Şirvan düzü, Cənub Şərqi Şirvan düzü, deyək ki, bu hissədə Salyan düzü, Lənkəran ovalığı, Muğan düzü, Mil düzü, Qarabağ düzü, Gəncə Qazax düzü, Gəyən İncə Hərəmi düzü, Naxçıvan Araz boyu düzənliklərində də neogenlə bərabər 4-cü dövr suxurlar yayılıb və Azərbaycanda yeganə 4-cü dövrün vulkanik suxurları, digər ərazilərdə 4-cü dövrün çökmə suxurları yayılmışdır. Yeganə 4-cü dövrün magmatik suxurları, yəni vulkan suxurları Qarabağ, burada Qarabağ vulkanik yaylasında yayılmışdır. Və Respublikamızda vilayət olaraq demək olar ki, bütün vilayətlərdə 4-cü dövr suxurları yayılmışdır. Ancaq fiziki coğrafi rayon olaraq Samur Dəvəçi, Qobustan Abşeron, həmçinin Qonaqkənddə, Lənkəran fiziki coğrafi rayonu, Mərkəzi Aran, Küdr Şirvan, Qanıxəyriçay, Qazax Qarabağ, Arazboyu, deyək ki, Şəhər Ordubad fiziki coğrafi rayonlarında, həmçinin Vulkanik yayla fiziki coğrafi rayonunda 4-cü dövrün çökmə, vulkanik fiziki coğrafi rayonunda isə 4-cü dövrün magmatik suxurları yayılmışdır. İndi biz bundan əlavə Respublikamızda suxurların yayılması ilə bağlı olaraq bəzən suxurların ardıcıllığı verilir. Bu baxımdan biz mövzumuzu belə bir ümumiləşdirə bilərik ki, yadda saxlayın ki, bir qayda olaraq yüksək dağlıqda Yura suxurları yayılıb, orta dağlıqda təbaşir suxurları, yəni orta və yüksək dağlıqda mezozoyun yura təbaşir suxurları, dağ ətəyi və alçaq dağlıqda paleogen, neogen, düzənli ərazilərdə isə
dördüncü dövr surları yayılmışdır. Məsələn, sizə qəbul imtahanlarında Xaçmaz şəhəri, Xəzər dəniz sahillərindən Baş Qafqaz silsiləsinə kimi surların ardıcıllığı test tapşırığı verilsə, görəsiniz, da diqqət yetirərsiniz ki, dördüncü dövrün çökmə surları, ondan sonra neogen, qismən paleogen, daha çox neogen surları yayılıb. Bundan başqa təbaşir və yura, yəni dördüncü dövr neogen, təbaşir və yura surları yayılıb. Deyək ki, Abşeron'dan Baş Qafqaz istiqamətində ardıcılığına gəlsə 4-cü dövr neogen, paleogen, təbaşir və yura surları yayılıb. Eyni ilə məsələn İngəçevir su anbarından Baş Qafqaz silsiləsinə kimi surların ardıcılığı görsəz burada neogen, 4-cü dövr təbaşir və yura surları. Deyək ki, Türyançay dərəsi boyunca sizə soruşsa 4-cü dövr surları, deyək ki, 4-cü dövr surları, təbaşir surları, paleogen, neogen, paleogen, təbaşir və yura surlarının yayıldığını görərsiniz, məsələn. Bundan başqa, Kiçik Qafqaz vilayətində, məsələn, Şəmkir su anbarından Şahdağa kimi surların ardıcıllığı düşsə, 4-cü dövr yura surları, ondan sonra paleogen surları. Məsələn, Murov dağdan Qarabağ vulkanik yaylasına kimi surların ardıcıllığı sizə düşsə, yura surları, təbaşir, paleogen, neogen və 4-cü dövrün magmatik surları. Həmçinin, deyək ki, Kür çayından Qarabağ silsiləsinə kimi ardıcıllıq, 4-cü dövr, burada yura surları və yura surları və təbaşir surlarının olduğunu görə bilərsiniz. Talış Cənub zonasında Lənkəran ovalığından Talış dağlarına kimi 4-cü dövr və paleogen surları yayılıb. Və indi Respublikamızda xəritəyə diqqətlə fikir versə, magmatik intrüziv surlar harda yayılıb? Biz bilirik ki, magmanın soyması nəticəsində yaranan surlar magmatik surlar adlanır. Magmatik surları bölürlər intrüziv və effüziv. Əgər magma yerin daxilində soyardısa, bu intrüziv sur adlanır. Sətə çıxaraq soyardısa, effüziv surlar adlanır. Magmatik intrüziv surları görürsünüz ki, Kiçik Qafqazda geniş yayılıb. Həmçinin Naxçıvanda, Talış dağlarında daha çox magmatik intrüziv surlar yayılmışdır. Bundan başqa vulkanogen effüziv çökmə surlara Kiçik Qafqazda kütləvi şəkildə rast gəlinir. Naxçıvanda, Talış dağlarında qismən Böyük Qafqazda da rast gəlmək mümkün olsa, Böyük Qafqazda vulkan surları geniş yayılmayıb. Və bizim mövzumuz bu qədər. Əgər mövzunu siz bəyəndinizsə, xoşunuza gəldinizsə, rəy yazmağı və videonu bəyənməyi unutmayın. Diqqətinizə görə sağ olun.